Sakinlər özləri üçün demək mümkündürsə yol düzəldir. Çünki qəsəbənin yol infrastrukturu yoxdur. Olan yerlərdə də vəziyyət bu haldadır. Bəli, bura Bakıdır. Paytaxtın mərkəzi yolları göz oxşuyur. Rəsmi məlumatlara görə, son illərdə Azərbaycan nəqliyyat sektoruna 25 milyard dollardan çox vəsait sərf edib. Bunun da böyük hissəsi yol infrastrukturuna xərclənən pullardır. Lakin paytaxtın qəsəbələrində yolların vəziyyəti bərbad olaraq qalır. Problemimiz yol məsələsidir. Yol, yolumuz yoxdur. Kanalizasiyamız yoxdur. Su içində batırıq. Kimə şikayət edirik, deyir ki, bura yaşayış yeri deyil. Necə yaşayış yeri villalara baxın. Bütün yolumuz nə gündədir? Heç bir yolumuz yoxdur. Bir dəfə də gəlin maraqlanın da siz maraqlanın. Yuxarı təşkilatlar maraqlansın da nə gündədir? Yağış yağında nə su kanalizasiya sistemi var, nə bir şey var. And olsun Allah, nə getmək olur, nə gəlmək olur. Xahiş edirik, bunu bir işıqlandırasınız, hamısında o yuxarıda oturanlar, canamlar da görsünlər. 2016-cı ildə Prezident İlham Əliyevin sərəncamı ilə Bakı şəhəri ərazisində qəsəbələr arası və qəsəbə daxili avtomobil yollarının tikintisi və təmiri üçün büdcədən pullar ayrılıb. Vəsait ayrılan yerlərdən biri də Binəqədi rayonudur. Açılışında Prezident İlham Əliyevin də iştirak etdiyi yolun asfaltı küçələrin girəcəyinə qədər çəkilib. Bundan sonra küçələr acınacaqlı vəziyyətdədir. Trasda Allah Prezidentimizin canını sağ eləsin, ürək açıcıdır, çox möhtəşəmdir. Amma yolların içində bir balaca baş çəkib girsəydilər, ürək açıcı olardı 100 dəfə. Baba seç bunları, qoy YouTube-a. Binəqədi kəndinin mərkəzində hər gün xaos yaşanır. Yolların darlığı və bərbad olması sakinlərin gediş-gəlişinə maneçilik törədir. Yollarımız çox pisdir. Gedib gələnlər əziyyət çəkir. Məktəbə gedən uşaqlar. Bir də marşrutumuz özən əziyyətlə gəlir. Biraz yağış yağsın, bura rahat bərbad olur. 205 yağışın keçmək olur. Axarı yox, bir şey yox. Yollardakı dərin xəndəklər sürücülər üçün ayrıca problemə çevrilir. Əziyyət bütün hər yer yağmadı, dərədəbə. Yollar pis vəziyyətdədir. Əziyyət çəkir. Hər ay periduq yıxdırır, hər ay periduq. Bu yolların vəziyyəti, Rus buradan əlin çəkəndən bu belədir. Bu yol belədir. Amma ona can yaxşıdır. İndi heç kim baxmır. Hələ siz yenə yaxşı yerinə gəlirsiniz. Hələ indi çıx kəndin içinə, düşür maşın çıxa bilmir. Ötən illər ərzində xərclənən milyardların fonunda paytaxtın yolları niyə bərbad olaraq qalır? Bunu iqtisadi ekspert Zöhrəb İsmayıl belə izah edir. Burada hökumət üçün, məmurlar üçün iki önəmli məsələ var. Birincisi, sadəcə göstərmək ki, güya hansısa şəhərdə, qəsəbədə, kənddə infrastruktur yeniləndi, nəsə bir ora asfalt döşəmək və s. O biri tərəfdən isə pulları mənimsəmək. Yəni və cavab deyilikləri də yoxdur, çünki insanların, vətəndaşların, seçicilərin səsindən asılı deyillər və buna görə də buna bir, belə deyək, formal bir şey kimi baxırlar, görüntü üçün eləyirlər. Və bu da ona gətirib çıxarır ki, deməli, görülən işlər də davamlı olmur, tez sıradan çıxır. O biri tərəfdən də ümumiyyətlə yalnız qəsəbələrin, kəndlərin görünən yerlərində nəsə eləməyə çalışırlar. Amma bu ara küçələrdə və onun belə deyək, arxa küçələrdə hər şey olduğu kimi bərbad vəziyyətdə qalır. Bakı şəhərinin qəsəbə və kəndləri illərdir büdcədən ayrılan milyonların onlara da bir gün bir yol açmasını gözləyir. Yəni, arası qaldıqda, hələ bu qədər yollarda pisli cəmaat çoxdur, marşrutlar şütüyür. Çox apasındır, dəyişə tapasındır.